Əlilliyin qiymətləndirilməsi qaydaları və əlilliyin qiymətləndirilməsi məqsədi ilə tibbi sosial ekspertiza müayinəsinə göndərişlərin verilməsi qaydası təsdiq edilib. Yeni qaydalara əsasən artıq əlillik səbəbi ümumi və xüsusi olmaqla iki qrup üzrə müəyyən edilib. Həmçinin əlillik səbəbləri sırasına dünya praktikasına uyğun olaraq terror hadisələri ilə əlaqədar səbəbi ilə də əlavə olunub. Bundan başqa əlilliyin qiymətləndirilməsi üçün verilmiş göndərişlərin qüvvədə olma müddəti ilə bağlı məhdudiyyət də aradan qaldırılıb. Əlilliyin qiymətləndirilməsi məqsədi ilə tibbi ekspertiza müayinəsinə göndərişlərin verilməsi qaydasına görə isə göndəriş vermək hüquqi maddi texniki bazası, kadr potensialı ixtisaslaşması, əhaliyə xidmətin əlçatanlığı nəzərə alınmaqla Səhiyyə Nazirliyinin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin birgə müəyyən etdiyi siyahıda göstərilən tibb müəssisələrinin həkim məsləhət komissiyalarına aid olacaq. Göndərişin verilməsi üçün bir aylıq vaxt məhdudiyyəti aradan qaldırılır. Köhnə qaydalara əsasən, deməli, səhiyyə müəssisəsi tərəfindən tərtib edilən göndəriş bir ay ərzində etibarlı idi. Yəni, bir ayın tamamında artıq vətəndaş əlilliyin qiymətləndirilməsi üçün səhiyyə müəssisəsinə yenidən yeni forma 88-in tərtib olunması üçün müraciət olunmalıdır. Artıq bu məhdudiyyət yoxdur. Yəni, vətəndaş həmin forma 88 vasitəsilə yenidən əlilliyin qiymətləndirilməsi üçün müraciət edə bilər. Bu arada buraxılış